Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə yeni bir mövzuya, əlavələr mövzusuna başlayaq. Əlavə nədir? Özündən əvvəl gələn üzvün, həmçinin söz və ya söz birləşməsinin mənasını aydınlaşdıran, konkretləşdirən söz və ya söz birləşməsi əlavə adlanır. Əlavələr aid olduqları üzvdən sonra gəlir. Yəni birinci yox, ikinci gələn sözdür əlavə söz. Sintaktik funksiyasını, həmin üzvündə sintaktik funksiyasını daşıyır. Ondan fasilə və ya intonasiya ilə ayrılır. Məsələn, deyirəm ki, Bakıda bizim paytaxtımızda külək əsir. Nə edir? Burada təbii artıq baxın. Nə edir? Külək əsir. E, harada? Bakıda. Bizim əsas burada buna fikir verək. Harada? Bizim paytaxtımızda. Artıq burada baxsanızsa hər iki sözdə harada sualına cavab verdi. Hər ikisi də harada sualına. Və ikinci gələn söz bizim paytaxtımız ifadəsi Bakıda sözünü aydınlaşdırdı, izah etdi deyə bu ikinci gələn sözüm əlavə adlanacaq. Bəs hansı cümlə üzvünün əlavəsi zərfliyin əlavəsi oldu? Sonrasında deməli, cümlə üzvlərinin həmçinin söz birləşmələrinin asılı tərəfinin və ya xitabın əlavəsi də olur. Bunun hamısını bir-bir deyə bilərik. Bir neçəsini çəkək misal olaraq. Məsələn, mübtədanın əlavəsi olaraq yazaq. Deyirəm ki, yaşasın ya da gözlüyüm bunu yox, başqa bir misal çəkək. Bu biraz qəliz gələcək. Deyirəm ki, evin kiçik qızı Gülzar dərs oxuyur. Nə edir? Oxuyur. Nəyi oxuyur? Dərsi oxuyur. Kim? Gülzar. Kim? Evin kiçik qızı. Artıq burada fikir verin ki, hər ikisi də kim sualına cavab verdi. Bəs hansı nədir? Burada ikinci tərəf birinci tərəfi izah edir. Evin kiçik qızı kim olduğunu bizə izah eləyir deyə, olacaq ikinci tərəf mübtədanın əlavəsi. Nəyin? Mübtədanın. Sonra eyni qayda ilə xəbərin əlavəsi də olur, tamamlığın da, təyinin də bir neçəsinə misal çəkək. Məsələn, deyirəm ki, şəhərdəki sonra şəhərdəki, mərkəzdəki ev mənimdir. Nədir? Mənimdir. Nə ev? Hansı ev? Mərkəzdəki ev. Hansı ev? Şəhərdəki ev. Hər ikisi də hansına sual cavabına verdi və şəhərdəki sözünü mərkəzdəki sözü izah eləyir. İzah elədi oldu nə? Təyinin əlavəsi. Sonrasında zərfliyin əlavəsi, ismi birləşmənin asılı tərəfinin əlavəsi var. Deyirəm ki, əzilsin ilanın, əzilsin ilanın, sonra da qayıdıb bir də deyirəm, faşizmin başı. Burada artıq baxın, ilanın başı mənasında asılı tərəfdir ilan sözü. Amma faşizmin başı mənasında da artıq birinci tərəf deməli ilanın ifadəsi, faşizmin ifadəsi burada artıq ilanın ifadəsinin əlavəsidir. Yəni bunu izah elədi. İlan deyəndə artıq əslində faşizmi nəzərdə tutduğunu izah elədi. Oldu nə? İsmi birləşmənin birinci tərəfinin əlavəsi. Sonrasında kitabın əlavəsi olaraq deyirəm. Eldar, əziz dostum, təslim ol. Niyə dostuna təslim ol deyirsə?
Nə et? Təslim ol. Artıq burada əziz dostum ifadəsinə baxın. Trenlə yox, burada artıq vergüllə ayrıldı bizim əlavəmiz. Eldar xitabdır. Əziz dostum da onu izah elədi. Deməli, o da xitabın əlavəsidir. Və sintaktik təhlildə dediyimiz kimi xitab cəlb olunmur. Sonrasında bir neçə əlavələrlə bağlı əsas qeydləri deyək, əsas yerlər deyək. Keçək həmcinslərə. Deməli, əsas nələrdir? Əlavələr aid olduğu üzvdən sonra tire ilə ayrılır. Bayaq dedik, tire ilə ayrıldı. Sonra bəzən əlavədən sonra vergül də qoyula bilər. Bunu bayaq kitabda göstərdik və ya başqa formalarda ola bilər. Məsələn, deyə bilər ki, sabah vergül fevralın 10-u gedərik. Burada artıq nə edərik, gedərik? Nə vaxt? Sabah. Nə vaxt? Belə çəkim tərsin olsun. Nə vaxt? Sabah. Nə vaxt? Fevralın 10-u. Artıq baxsanız izah eləyib və işarə vergüldən ayrılıb. Hər ikisi də düzgündür. Cümlə üzvü ilə onun əlavəsi arasında yəni bağlayıcısı da işlədilə bilər. Məsələn, deyirəm Babək, yəni qardaşım gəldi. Burada artıq baxın, yəni bağlayıcısından da, aydınlaşdırma bağlayıcısından da istifadə oluna bilər. Çünki nəyə görə? Yəni nə üçün? Yəni bizdə nə idi? Əlavə əslində nə idi? Aydınlaşdırma xarakteri daşıyırdı. Aydınlaşdırma bağlayıcısından da istifadə etməyimiz tam yerindədir. Bəs vergül harda qoyulacaq? Özündən qabağa. Sonrasında əlavə izah etdiyi cümlə üzvü ilə əsasən hala və şəxsə görə uyğunlaşır. Bəzən əlavə aid olduğu üzvlər şəxsə görə uyğunlaşmır. Bu zaman əlavənin hər iki tərəfində vergül qoyulur. Yəni baxacaqsınız, əgər uyğunlaşmırsa, o zaman əlavənin hər iki tərəfindən deyirəm ki, siz vergül ölkəmizin gəncləri ölkəmizin gəncləri vətən naminə çox çalışmalısınız. Burada baxsanız, ölkəmizin gəncləri ifadəsi üçüncü şəxsdədir. Siz ifadəsi isə ikinci şəxsdədir. Əlavə ilə əsas sözümüz bir-biri ilə uyğunlaşmır şəxsə görə. Bu zaman nə ayırırıq? Əlavənin hər iki tərəfindən də vergül işarəsi qoyulur. Bu durğu işarələri məsələsinə diqqət eləyək, çünki bu bizə durğu işarəsi mövzusunda lazım olacaq. Sonrasında mübtədanın əlavəsi aid olduğu üzvlə yerini dəyişəndə təyinə çevrilə bilər. Bunu da bildik. Sonrasında eyni məqamın əksində düşünmək mümkündür. Yəni təyin aid olduğu mübtəda yerini dəyişdikdə isə mübtəda roluna çıxış eləyəcək. Sonrasında aha, bəzən feili birləşmənin asıl tərəfinin əlavəsi ilə cümlə üzvünün əlavəsi qarışdırılır. Bu zaman diqqət etmək lazımdır. Əlavəsi olan söz cümlədə xəbərlə, yoxsa feili birləşmə ilə məna və qrammatik cəhətdən əlaqələnir. Bilirsiniz necə? Bir var ki, bizə gətirib də verəcək ki, feili birləşmənin aslı tərəfinin əlavəsi. Feili birləşmənin asıl tərəfinin əlavəsi. Bax, necə yazım bir dənə gözləyim. Əlim mənim qardaşım çatanda artıq gec idi. Nə idi? Gec idi. Nə vaxt, nə zaman? Mənim qardaşım çatanda. Nə vaxt, nə zaman? Əli çatanda. Artıq burada Əli ifadəsi mənim qardaşım ifadəsinin nə idi? Mənim qardaşım ifadəsi Əli ifadəsinin əlavəsidir. Və çatanda, baxsanız feili bağlamadır burada. Yəni feili birləşmənin asılı tərəfinin əlavəsidir. Bunu çox vaxt cümlə üzvlərinə görə qarışdırırlar ki, ay bu zərfliyin əlavəsidir və sair bu formada. Xeyr, bu feili birləşmənin asılı tərəfinin əlavəsidir. Bunu qarışdırmamaq lazımdır. Sonrasında
Ümumilikdə məncə əlavədən bu qədər. Hər hansısa bir problem olsa yenə də baxarıq. İndi isə keçək həmçinin sözlərə. Cümlədə eyni üzvlə əlaqələnən, eyni cümlə üzvü olan, zəhmət olmasa səs bağlayın. Eyni suala cavab verən bərabər hüquqlu üzvlər həmcins üzvlər adlanır. Həmcins üzvlər tabiidsizlik bağlayıcıları və sadalanma intonasiyası ilə əlaqələnirlər. Məsələn, deyirəm ki, qoca hər gün dağlara gedir. Vergül xeyli çiçək gətirir. Nə edir? Gətirir. Kim? Qoca hər gün dağlara gedir, xeyli çiçək gətirir. Nə edir? Gətirir. Kim? Qoca. Nə edir? Gedir. Deməli, burada qoca həm gedir, həm gətirir. Bir mübtədam hər iki xəbərə də aiddir. Yəni hər iki xəbərdə bir mübtədamı izah elədi. Deməli onda burada xəbərlərim necədir? Həmcins xəbərlərimdir. Əgər xəbərlər təkcə xəbərdən getmir, digər nitq cümlə üzvləri də ola bilər. Eyni suala cavab verirsə, eyni artıq üzvə aiddirsə, o zaman həmcins üzv adlanırlar. Burada da artıq həmcins xəbərlərdən getdi söhbət. Hər ikisi də eyni mübtədaya tabedir. Burada artıq həmcins mübtədam da var, həmcins xəbərim də olur, həmcins tamamlığım da, təyinim də, zərfliyim də. Hamısına aid bir neçəsini misal çəkə bilərik. Məsələn, deyirəm ki, meşələr, dağlar mənə xoş gəlir. Nə edir? Xoş gəlir. Kimə? Mənə. Nə? Meşələr. Nə? Dağlar. Meşələr xoş gəlir. Xəbərlə əlaqələndirirəm. Dağlar xoş gəlir. Hər ikisi də eyni xəbərə aiddir. Eyni suala cavab verirsə, deməli nədir burada? Həmcins, həmcins mübtəda. Ondan sonra xəbəri artıq dedik. Tamamlıqdan deyək. Məsələn, deyirəm ki, e, burada artıq gəlin elə bu cümlənin üzərindən gedək. Dağların havası, meşələr, dağlar mənə, sonra sənə xoş gəlir. Nə edir? Xoş gəlir. Nə meşələr, nə dağlar, kimə, mənə, kimə, sənə. Artıq baxın, mənə xoş gəlir, sənə xoş gəlir. Hər ikisi də eyni suala cavab verdi, eyni üzvə aid oldu. Deməli, burada həmcins tamamlıqlarım var. Ondan sonra təyinə keçək. Məsələn, deyirəm ki, gənc, güclü, e, ya belə yazaq da, gənc, bu gənc və güclü bir həyatın səsi idi. Gənc və güclü bir həyatın səsi idi. Nə idi? Səsi idi. Nə bu? Nəyin həyatı, yox nəyin olmayacaq. Nə idi? Həyatın səsi idi. Nə bu? Hansı həyatın? Gənc həyatın. Hansı həyatın? Güclü həyatın. Artıq hər ikisi də hansı sualına cavab verdi. Olacaq həmcins təyinlər. Sonrasında həmcins sözlərlə ümumiləşdirici sözlər işlənmək məsələsi var. Ümumiləşdirici sözlər həmcins sözlərin hamısına aid olub, onların mənasını ümumiləşdirən söz və ya söz birləşməsidir. Yəni ümumi bir məna verir. Deyirəm ki, əlim hər yeri. Sonrasında 2 nöqtə parkı, meşəni, sonra dərələri gəzmişdi.
Burada artıq hər yer ümumiləşdirici sözdür və özündən sonra iki nöqtə qoyuldu. Sonrasında ümumiləşdirici sözlər həmcin sözlərdən əvvəl, həm də sonra işlənə bilər. Həm əvvəl, həm sonra işlənə bilər. Məsələn, deyəcəm ki, hamı. Hamıdan sonra iki nöqtə. Əvvəl gəldi də. İki nöqtə. Qohum, qonşu bizə gəldi. Bu əvvəldə gəlir. Bir də ki, gəlin bunu bir başqa versiya ilə də deyək. Hə, əsas başlanğıcda gələn deyim mənə ki, ha əvvəldə gəldikdən sonra özündən sonra vergül iki nöqtə qoyuldu. Ümumiləşdirici sözlər həmcins sözlərdən əvvəl işləndikdə isə özündən sonra, yəni məsələn bağlayıcıları işlənərsə bağlayıcıdan əvvəl vergül qoyulur. Sonra isə qoşan nöqtə. Bilirsiniz necə? Məsələn deyirik ki, hamı. Yəni özündən sonra bağlayıcı gəlib. Hamıdan sonra vergül, yənidən sonra iki nöqtə. İzahı belə verir. Qohum, qonşu bizə gəldi. Bu formada. Ümumiləşdirici sözlər həmcin sözlərdən sonra işləndikdə, ümumiləşdirici sözlərdən əvvəl tre qoyulur. Yəni sonda gəldikdə deyirəm ki, qohum, qonşu, qonşu, sonra tre, yəni qısaca hamı bizə gəldi. Sonra ümumiləşdirici sözlər həmcin sözlərdən sonra işləndikdə ümumiləşdirici sözdən əvvəl ümumiləşdirmə məzmunlu ara söz gələrsə, ara sözdən əvvəl tre, sonra isə vergül qoyulur. Qısacası bir sözlə verəcəklər bizə. Çox vaxt bir sözlə gəlir. Gəlir məsələn qohum, qonşu, tanış, belə eyni formada yenə yazım qoy. Qohum, qonşu, bir sözlə ara söz gəldi. Bir sözlədən qabaq tre. Bir sözdən qabaq tre, sonra vergül, yazıram hamı gəldi. Burada eyni bunların hamısında bu formal sxemaları qeyd edin zəhmət olmasa. Sonrasında bəzən bir cümlə daxilində ümumiləşdirici söz həm əvvəl, həm də sonra işlənə bilər. Bu zaman yuxarıdakı qaydalara müvafiq olaraq tətbiq etmək lazımdır. Yəni bayaq dediklərimizin hamısını yerli yerinə demək lazımdır. Yəni ümumiləşdirici söz bir sözdə həm əvvəldə, həm də sonda gələ bilər. Sonrası. Həmcins üzvlərdə ixtisarlar məsələsi var. Sonunda saxlanılmaqla, həmcins üzvlərdə, sonuncuda saxlanılmaqla, həmcins üzvlərdə təkrar olunan bəzi şəkilçilər var. Cəm, hal, mənsubiyyət, şəxs və ya xəbərlik, həmçinin idi, imiş isə, qoşmalar, üçün, görəv, ötürü ili və s. ixtisar oluna bilər. Məsələn, deyirəm ki, kitab, dəftər, virgül, və qələmim apardı. Baxın, nə etdi? Apardı. Nəyi? Qələmi. Burada artıq kitab, dəftər sözündə sonuncuda saxlanılmaqla təsirli yal şəkilçisi. Digərlərində ixtisar olunub. Deməli, hamısı burada tamamlıq vəzifəsindədir. Cəm şəkilçisi olsun. Deyirəm ki, iclasda müəllim, şagird və valideynlər var. Kim valideynlər, lər şəkilçim var. Kim şagirdlər var. Kim müəllimlər var. Artıq burada baxın, şəkilçilər, cəm şəkilçisi ixtisar olunmuşdur. Qısacası, həmcin sözlərdə sonuncuda saxlanılmaqla digərlərində ixtisar oluna bilər. Sonrasında təyinlər həmcinsi olmaqla yanaşı qeyri-həmcinsi ola bilirlər. Yəni necə? Eyni suala cavab vermir, amma cümlədə iki dənə təyin işlədilir. Bu zaman olur qeyri-həmcins təyinlər. Bunu da bir formada misalla deyək. Deyirəm ki, qara çantalı müəllim gəldi. Nə etdi? Gəldi. Kim müəllim? Hansı müəllim? Çantalı müəllim. Hansı çantalı müəllim? Qara çantalı müəllim. Burada artıq baxın, iki dənə təyinim var. Hər ikisi də hansı sualına cavab verir. Lakin biri
müəllim sözünü izah eləyir. Biri isə digər təyini izah eləyir. Bu zaman bunlar necə adlanacaq? Qeyri-həmcins təyinlər. Sonrasında həmcins sözlər bir-biri ilə tabesizlik əlaqəsində olurlar. Demişik onu. Tabesizlik əlaqəsini keçdiyimiz zaman ismi birləşmənin əsas tərəfi sadalanarsa, həmcins cümlə üzvü yaranar. Yəni ismi birləşmənin əsas tərəfi sadalanacaq. Bu zaman nə olacaq? Artıq həmcins söz yaranmış olacaq. Deyirəm ki, Cəmilin dəftəri, kitabı məndədir. Cəmilin dəftəri, Cəmilin kitabı. Artıq burada həmcins söz yaranmış oldu. Sonrasında başqa nə deyək? Deyil, yox sözləri ilə həmcins xəbər mövqeyinə çıxış edə bilər. Məsələn, bu o zaman baş verər ki, ikinci tərəfdəki cümlənin xəbəri deyil, yox sözlərindən inkarında işlənsin. Deyir ki, kitablar sənə deyil. Yəni sənə aid deyil. Sənə deyil, mənə alınıb. Yəni sənə yox, mənə alınıb. Bu zaman deyil və alınıb sözləri nə adlanacaq bir-birinə? Həmcins formada. Sonrasında həmcins sözlər eyni suala cavab verməyə də bilər. Məsələn, biz də buludlarda ağlayırdıq. Kim? Bizdə, nə? Buludlarda. Bu formada, amma yenə də həmcins mübtəda götürülür. Sonrasında həmcins sözlərdə zaman, inkar, feili şəkillərinin şəkilçiləri, təsriflənməyən formaların şəkilçiləri ixtisar olunmaz. Nəyin? Zaman şəkilçiləri, inkar, şəkillərin şəkilçiləri. Ondan sonra təsriflənməyən formaların şəkilçiləri ixtisar oluna bilməz. Bəzən bir nümunəni həm əlavəli cümlə üzvü, həm də həmcins cümlə üzvü kimi düşünmək mümkün olur. Həmcins sözlərin təyinləri müstəqil təyin kimi təhlil olunur. Ümumilikdə məncə hələ ki bu qədər həmcinslərdən.